Fatih veren değil mi? Thank you.
Thank you.
Şef sen çağırır. Karanlık şöyle. Arkası şöyle. Arkası şöyle. Bugün Bakı'nın azad edilmesinin 105. yıl dönümüdür. Böyük bir bayramdır bizim için. Çok büyük bir bayramdır. Ve hamımız aslında bayram ovqatındayıq. Ama çok təəssüf edirik ki, tarihimizin bütün güzel günlerinde olduğu kimi bugün de çalışıblar ki, xırda qanı qaraçılıqlar yaratsınlar. Deməli, bilirsiniz ki, biz her dəfə ziyarətlərə gələndə, 20 yanvar ziyarətinə, Xocalı ziyarətinə, deməli, her dəfə müxtəlif təxribatlar törədirdilər. Bizim çox olmağımızın qarşısını almaq istəyirdilər. İndi bu 15 sentyabr elə bir gündür ki, bu 15 sentyabr elə bir gündür ki, Bakının birbaşa azad edilməsi günüdür və Azərbaycan-Türkiyə heç kim müdaxilə eləməsin, heç bir cəhbəçə o tərəfə baxmasın. Buranı çəkmək lazım. Əziz dostlar, hamınıza müraciət eləyirəm. Heç kim arxaya baxmasın, bu məqsəd yönlü şəkildə qurulmuş təxribatdır. Buradan müraciət eləyirəm bütün cəhbəçilərə. Heç bir reaksiya, sıfır reaksiya görsədin, bu məqsəd yönlü bir təxribatdır. Bugün Türk şəhidliyinin ziyarəti birbaşa Türkiyə ilə bağlı olan bir tədbir olduğuna görə açıq-aşkar polis zorakılığı ilə buranı dağıda bilmirlər. Amma eyni zamanda bizim normal qaydada, kütləvi qaydada ziyarətimizi də həzm eləmək istəmirlər. Ona görə də bugün belə bir iş planlaşdırıblar. Demək ki, nə xeyli müddətdir ki, Yeni Azərbaycan Partiyasının bir qrup adamı gedib abidəni orada zəbt eləyib. Demək, oradakı ziyarətə imkan vermirlər. Biz fikir vermədik, baş qoşmadıq, getdi göz şəhidlərimizi ziyarət eləməyə. Amma onlar onu hesablayıblar. İndi bunlar öz aləmlərində gör ağıllarını, dövlət ağlını nəyə istifadə edirlər. Deməli, yap oranı tutanda başqa bir qrup hazırladıqları qrupda arxada təxribat eləməlidir. Belə bir baxın iş planlaşdırılır. Necə? Olsun, canınız sağ olsun. Deməli, bir neçə belə qruplar hazırlayıblar. Məqsəd bizim ziyarətimizə mani olmaqdır. Nə deyə bilərik biz buna? Biz buna deyə bilərik ki, birincisi, bu dövlət ağlı deyil, uşaq ağlıdır. Yarışa bilməməyin, rəqabətə girə bilməməyin etirafıdır. Bizim hər tərəfdən imkanımızı kəsmisən, hər tərəfdən. Təşkilatlanmaq üçün heç bir imkanlarımız yox. Baskı altında gör necə təşkilatlanırıqsa, həzm eləyə bilmirsən onu. Başlayırsan belə təxribatlara. Yaxşı, biz öyrəncəliyik bu təxribatlara. Bəs bu Türk şəhidliyindən ayıb deyilmi bu? Bəs o Bakının azadlığı üçün canını qoymuş həmin o mindən artıq şəhiddən ayıb deyilmi bu? Türkiyəyə qarşı nankorluq deyilmi bu? Ona görə də hesab edirəm ki, yəqin ki, bu canlı yayın təsirini göstərdi. Yeni Azərbaycan Partiyası artıq mühasirəni götürür aradan, abidənin. Hamı sakitliyi təmin eləsin. Burada hansısa təxribat olacaqsa, hamı şahid olmalıdır ki, onun səbəbkarı biz deyilik. Deməli, biz hörmətlə, minnətdarlıqla şəhidlərimizi anmağa gəlmişik. Bizim başqa heç bir istəyimiz yoxdur. Biz
onsuz da istənilən halda, istənilən situasiyada, bütün zamanlarda şəhidlərimizi yad eləmişik. Bundan sonra da yad eləyəcəyik. Biz o zaman Türk şəhidliyini ziyarətə gəlmişik ki, vaxtilə bax bu şəhidlikdəki Türk bayrağı endiriləndə də biz bura ziyarətə gəlmişik. Biz həmin siyasi qüvvəyik. Ona görə də bizi belə xırda təxribatlarla yolumuzdan döndərmək olmaz. Biz həm prinsipiyalıq, həm səbirliyik. Öz prinsiplərimizdə ardıcılıq, amma bu uşaq söhbətlərinə də baş qoşası deyilik. Ona görə də hesab edirəm ki, nə qədər təxribat törədəcəklərsə, özlərinə qarşı işləyəcək. Artıq ilkin nəticə var. Abidə mühasirədən götürülüb və biz gedə bilərik. Hamıya xəbər edin ki, zəncir. Hamı çarxıya. Zəncir var. Gözləyəcək də, burada gözləyərik. Biz mövqeyi tutaq da. Burada dayanır. Burada pilekəndə mövqe tutub dayanır. Getmiş. Dayanır, pilekənin üstə dayanır. Burada gözləyir. Arxada dayanım, dayanma, arxada sıxlaşdırma.
Yeni Azərbaycan Partiyası görünür özünə çox da sıxışdırmadı belə ucuz oyunda axıra qədər rol almağı. Ona görə də onlar tərk elədilər meydanı. Amma ehtiyat oyunçular hazırlayıblarmış. Ehtiyat oyunçuları indi meydana buraxıblar. Azərbaycan xalqı görməlidir bütün bunların hamısını. Azərbaycan hakimiyyətinin demokratiyanın D-sinə də hazır olmadığını hamı görməlidir. Nə var burada? Gəlmişik Türk şəhidlərini ziyarət etməyə. Hə, biz çoxuq. Sizin əlinizdə hər şey var. Bütün inzibati resurslar var sizin əlinizdə. Siz onsa bütün tədbirlərinizi inzibati resursla keçirdirsiniz. Əgər bizim çox olmamızdan bu qədər darılırsınız, siz də həmin o inzibati resurslarla özünüzün başa düşdüyü partiyanız yoxdur. Çox ola bilərdiniz. Amma indi burada 3 fərqli qrup yaradıb. Hərəsini bir bayraqla. A planı, B planı, C planı. Abidən oradan tutmaq, arxadan gəlib qarışmaq, təxribatçı adamlar salmaq. Bunlar hamısı nə deməkdir bunların hamısı? Bunların hamısı açıq demək lazımdır ki, siyasi cılızlıqdır. Azərbaycan cəmiyyəti bu siyasi cılızları tanımalıdır. Azərbaycan cəmiyyəti onun uğrunda mübarizə aparan, prinsipial mübarizə aparan insanları da tanımalıdır. Və bilməlidir ki, biz kifayət qədər təcrübəli bir siyasi qüvvə olaraq indiyə qədər təxribatın hər cürəsini görmüşük. Daha zorakısını, biraz daha pərdələnmişini və s. Bu təxribatlar bizi yolumuzdan döndürə bilməz. Nəhayət abidən növbəti dəfə biz işğaldan azad eləmişik. İndi gedirik onu ziyarət eləməyə.
Səliqəli gedin də biraz, ay yoldaşlar. Onu parmağına yenicə qaldırdım. Yaxşıdır, sən? Yaxşı. Qoruç. Gəlin, gəlin. Bir danışalım. Hörmətli xanımlar, hörmətli bəylər, Bakının azad olunmasının 105-ci il dönümü münasibəti ilə hamınızı təbrik edirəm. Heç bir xırda, cılız hərəkət bayram ovqatımızı təlx eləyə bilməz. Çünki 1000 nəfərdən artıq Türkiyədən gəlmiş əskər və zabitlər qardaşlıq hissi ilə Bakının azad olunmasından ötürü canlarını qurban verib, bizim torpaqlarımızda şəhid olub, Azərbaycan-Türkiyə dostluğuna bu abidəni ucaldıblar. Və biz Azərbaycanlıların müqəddəs borcudur. İstənilən situasiyada qədirbilənlik eləmək, bura gəlmək və Bakının azad edilməsi üçün canından keçmiş bu igidlərə öz minnətdarlığımızı ifadə eləmək, onlara Allahdan rəhmət diləmək. Allah rəhmət eləsin. Əziz həmvətənlər, indi əlbəttə ki, çox çətindir təsəvvür eləmək ki, Bakısız Azərbaycan olsun. Bakını başqa əllərdə təsəvvür eləmək indi çox çətindir. Amma çox təəssüf ki, 105 il bundan qabaq belə idi. Bakını almışdılar hələ. Demoqrafiyasında dəyişmişdilər. Fəylən hökm eləyirdilər. Bakıda Azərbaycanlıların soyqırımını həyata keçirirdilər. Və belə bir vəziyyətdə Azərbaycan Xalq Cumhuriyyəti Bu gündə hələ qədri qiyməti axıra qədər verilməmiş Xalq Cumhuriyyəti ən düzgün qərarı verdi, Türkiyəyə müraciət elədi və qardaş Türkiyənin Qafqaz İslam ordusu ilə Xalq Cumhuriyyəti ordusunun ən qalibiyyətli və şərəfli işi oldu ki, Bakını həmin daşnaq ermənilərdən, ağ və qırmızı ruslardan xilas elədi və Bakı Azərbaycanındır. Əbədiyyən də Azərbaycanlı olacaq və bizim hamımıza bu gözəl tarix nümayiş etdirdi ki, biz bir olanda, həmrəy olanda, öz gücümüzə inananda biz hər şeyə qadirik. Əgər bizim babalarımız o ağır şərtlər altında nail ola biliblərsə ki, Bakını o dünya nəhənglərinin əlindən alsınlar, deməli, Biz də bacararıq ki, həmrəy olmaqla, yumruqlarımızı bir yerə vurmaqla Azərbaycanımıza sahib çıxaq, Xalq Cumhuriyyətini yenidən bu məmləkətdə bərpa eləyək. Əziz həmvətənlər, Əziz həmvətənlər, reaksiya verməyin. Bircə kameramanlar çəkdilər o balaca qrupu. Görürsünüz, bax, balaca qrupdur. Heç məqsədləri də yalnız və yalnız orada təxribat göstərməkdir. Çəkin onları zəhmət olmasa. Çəkin onları. Sizin getməniz lazım deyil. Buradan çəkin. Adamlar, cəfəsilər.
Cəbhəçilər, xahiş edirəm, məsafə saxlayın oradan. Oradan məsafə saxlayın. Hər şey polisin gözünün qabağında baş verir. Ümid edirəm ki, polis qarşısını alacaq. Almasa da hər kəs görəcək ki, dövlət səviyyəsində nə işlə məşğuldurlar. Əziz həmvətənlər, sizin fikriniz burada olsun. Görməyinə görün. Bəli, pisi görmək lazımdır. Pisi görməzən yaxşının qədrini bilmək olmur. Pisi də görmək lazımdır. Amma fikriniz burada olsun. Bugün bizim üçün nə gündür? Bayram günü. Bizim üçün hansı gündür? Minnətdarlıq günü. Bizim üçün hansı gündür? Azərbaycan-Türkiyə qardaşlığından danışmaq günüdür. Bu günləri biz heç kimə icazə verməyəcəyik ki, nə bayramımızı körləsin, nə xalq cümhuriyyətinin şah əsərinə kölgə salsın, nə də Azərbaycan-Türkiyə qardaşlığını küçümsəsin. Azərbaycan-Türkiyə qardaşlığına nankörlük edənlərə də ar olsun. Əziz həmvətənlər, biz bütün zamanlarda sözümüzü demişik. Bütün zamanlarda sözümüzü demişik. Əli bəy! Əli bəy! Əli bəy! Əli bəy! Əli bəy! Əli bəy! Sağ olun. Sağ olun, sağ olun. Dostlar, dostlar. Sağ olun, lazım deyil. Dostlar, əziz həmvətənlər, biz bura heç kim yanlış anlamasın. Biz bura sadəcə ziyarətə gəlmişik. Heç bir miting filan fikrimiz yoxdur. Bu minlərlə insanı da bura partiya funksiyonerləri dəvət eləyib. Heç mən çağırış eləməmişəm. Sosial şəbəkələrdə Milli Şuranın çağırışı olmayıb. Heç bir çağırışsız, filansız bu minlərlə insan gəlib bura ziyarət üçün. Ona görə də sözümüzü dedik, ziyarətimizi həyata keçirmişik. Qoy yaxşılıq bizdə qalsın, qoy böyüklük bizdə qalsın. Bugünkü ziyarətimizi də bax belə yüksək bayram ovqatı ilə başa vuracağıq və bundan sonra da hansı situasiya olursa olsun, hansı şərtlər olursa olsun, biz gələcəyik Türk şəhidlərinə, Azərbaycanlı şəhidlərə, bütün şəhidlərimizə minnətdarımızı ifadə edəcəyik. Çünki Azərbaycan dövlətini biz qurmuşuq, o bizimdir, bu dövlətə demokratiyanı, ədaləti də biz gətirəcəyik. Sağ olun. Dostlar, vətənimizin paytaxtın yad ellilərdən azad edən Türk ordusuna, Azərbaycan ordusuna eşq olsun. Və sözün tam mənasında bir qardaşlıq hərəkatı idi, bir dostluq hərəkatı idi. Ölkənin paytaxtı yad ellilərin əlinə keçmişdi. Həmin devirdə Türk ordusu, Türk Mehmetçiyi öz sözün dedi. Nuru Paşa başda olmaqla qəhrəman Türk ordusu Gəncəyə gəldi. Gəlişindən 3-4 gün sonra Bakıya doğru bir yürüş başladı. Hökumətin milli qayəsi bu idi ki, Bakını yad ellilərdən azad etsin. Dünyada nümunəsi olmayan bir hadisə baş verdi. Ordu Gəncədən Bakıya doğru hərəkət etdikcə, hökumət də vaqon qatarlarda stansiyadan stansiyaya hərəkət edirdi. Milli hökumətin ən gözəl, ən maraqlı qərarları, fərmanları o relslərin üstündə, o vaqon qatarlarda verildi. Və bunun bənzəri yoxdur. Necə gözəl, dramatik bir filmin mövzusudur. İslam ordusu yarattı, yarandı Bakıya doğru. Və həmin devirdə 1000 nəfərə yaxın İngilis ordusu Bakıdaydı. Vəziyyətlə tanış olandan sonra General Denis Derville dedi ki, Bakını Türk hücumundan heç fələk də xilas edə bilməz. Ona görə şəhəri təslim edib, çıxmaq lazımdır buradan. Qara Məryəm Göyçay döyüşü, Şamaxının azad edilməsi və avqust ayının 3-dən etibarən Bakı uğrunda döyüşlərin başlanması.
Ne yazık ki bu qəhrəmanlıq səlnaməsi haqqında bugünə qədər bir film çəkilmədi. Bu millətə göstərilmədi ki, onun babaları bu şəhəri, bu Bakını azad etmək üçün necə böyük qəhrəmanlıqlar göstərdi, tarixə necə gözəl nümunələr verdi. Sentyabrın 14-dən 15-inə keçən gecə Bakıya son hücum əməliyyatı oldu. Və Bakını işğal etmiş yadellilər mart ayında törətdiyi hadisənin xofu altında dənizə doğru, limana doğru qaçırdılar. O qədər sürətlə qaçırdılar ki, Sentrakaspi hökumətinin bir ayağı axsaq olan müdafiə naziri qaçan adamların ayaqları altında qalmışdı və ayın 15-də Bakı azad olundu. Nə üçün? Çünki hərbi nazir Ənvər Paşanın əmri var idi. Müsəlmanlar müqəddəs Qurban bayramın öz şəhərlərində qeyd etməlidirlər. Və sentyabrın 15-i də ona görə həm Binəqədi tərəfdən, Şubanı dağları tərəfdən, Bibi Heybət tərəfdən Bakıya bir yürüş vardı. 4-cü yürüş Bakı kətlərinin yürüşü idi. Və Bakı hər tərəfdən üzük qaşı kimi mühasirəyə alınmışdı. Və Türk qəzetləri yazır ki, həmin gün İstanbulda iki qurban kəsildi. Bir İsmail qurbanı, bir də Bakının azad olunması şərəfinə qurbanlar kəsildi. Bax, qardaşlıq budur, həmrəylik budur, birlik budur. Eşq olsun Bakını azad edən qəhrəman Azərbaycan və Türk ordusuna. Onların adı və əməlləri əbədi olaraq tariximizdə yaşayacaqdır. Və dəfələrlə biz təklif eləmişik ki, 28 maydan sonra 15 sentyabr ikinci böyük azadlıq missiyasını özündə ehtiva edir. Bugün Azərbaycanın bayramları gününə daxil edilməlidir. 15 sentyabr bir paytaxt günü olmalıdır. Paytaxtın azadlıq günü olmalıdır. Nə yazıq ki, 30 il ərzində bunu etmək mümkün olmayıb. Ancaq mən əminəm ki, bu olacaq və Azərbaycan-Türkiyə dostluğunun bir simvoluna çevriləcək. Eşq olsun, yaşayın, var olun. Yolu var.
Sanırım 200 nefer bakıp canlı yayınımızı paylaşacağız. Gelmedi maşallah. Geldi, geldi. Sağ olun.